Salam, salam. Salam doktor. Doktor, gəlmişik bu gün sizi görməyə sevgi ilə. Artıq sevginin 3 yaşı var. Şükür olsun Xoş Allaha. Sağ olun, çox sağ olun. Hər şey sizin sayənizdə oldu. Mən 34 yaşında ana oldum. Problemlərim çox idi. Hamiləlik çox çətin keçdi. Amma şükürlər olsun, sağlam oldu, sevgi dünyaya gəldi. Hər şey sizin sayənizdə oldu. Sizi çox sevirik. Çox şükür olsun. Allah sizi var eləsin. Hər zaman var olasınız. Çox sağ olun. Bəli, hamiləlik zamanı problemlərimiz var Çox idi. olmuşdu, Əvvəl bəli. problemlərimiz var idi. Zob, Bəli. laxtalanma, Haydi. əvvəldə qarmonal problemlər, şükürlər olsun. Bəli, şükürlər olsun. Hamiləlik baş verdi. Hamiləlik çətin Çətin keçdi amma keçdi, bəli. körpəmiz sap-sağlamdır. İndi 3 yaşındadır. Sevgi qızım gəlib. Gəlib doktorunu görməyə Bəli. çox sevir Xoş doktoru. gəlibsən. Kimi gəlmisən görməyə sevgi? Oy, Ha. mənim kukləm, mənim prinsesim. Allah saxlasın. Böyük qız Sağ olun, olsun, çox sağlam, sağ olun. xoşbəxt olsun. Sağ olun, çox sağ İstəyənlərə olun. qismət olsun. Hamısı belə Amin. sevinsinlər, hamısı belə qucaq dolu olsunlar. Sağ olun, çox sağ Həmişə olun. Var üzümüz olun gülsün. doktorum, sağ olun. Sağ olun.